Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Ermənistan müharibəyə hazır olmalıdır. Axar az xəbər verir ki, bunu parlamentdə çıxışı zamanı Ermənistan Müdafiə Nazirinin müavini Arman Sərkisyan deyib. O, heç kimin hazırda müharibə olacağını bir mənalı şəkildə deyə bilməyəcəyini söyləyib. Onun sözlərinə görə müharibə olacağı təqdirdə Ermənistan dövləti bütün lazımi tədbirləri görəcək. Son 30 ildəki tarixi nəzərə alsaq, biz müharibəyə hər an hazır olmalıyıq. Hazırda bu məsələni dilə gətirib, təşviş yaratmağa ehtiyac yoxdur. Əməkdar artist Zöhrə Abdullayeva xəstəxana yerləşdirilib. Kült az xəbər verir, sklerodermiyadan əziyyət çəkən sənətçi son günlər 30 çəki itirərək tanınmaz hala düşüb. Hacı Nuran sosial media hesabında Zöhrə Abdullayeva ilə fotolarını paylaşaraq ifaçının yenidən xəstəxanaya yerləşdirildiyini qeyd edib. Ermənistan ordusunda xidmət üçün yaş həddi 63 yaşa qədər artırılır. Axar az xəbər verir ki, bu barədə qanun layihəsi Ermənistan parlamentində müzakirəyə çıxarılıb. Qanun layihəsində həmçinin ali zabit heyəti üçün yaş həddi 65 olaraq müəyyən edilib. Qeyd edək ki, hazırda Ermənistan ordusunda yaş həddi kiçik zabit heyəti üçün 48, böyük zabit heyəti üçün 50-55, ali zabit heyəti üçün isə 60 olaraq müəyyən edilib. Xocavənd rayonunda 41 yaşlı şəxs minaya düşüb. Bu barədə Axar Aza rayon prokurorluğundan bildirilib. Belə ki, martın 13-də saat 16 radələrində 1980-ci il təvəllüdlü İmam Baxşaliyevin Xocavənd rayonunun işğaldan azad edilmiş ərazisində minaya düşməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla İmam Baxşaliyevin kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə minaya düşməsi nəticəsində sağ ayağın topuqdan aşağı ətrafının amputasiyası və digər çoxsaylı xəsarətlər alması müəyyən edilib. Faktla bağlı Xocavənd rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Bugün Xarici İşlər Naziri Ceyhun Bayramovun ölkəmizdə işgüzar səfərdə olan İsveç Xarici İşlər Naziri, ATƏT-in fəaliyyətdə olan sədri Ann Linde ilə görüşü keçirilib. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən Axar Aza verilən xəbərə görə, görüşdə hər iki tərəfdən geniş tərkibli nümayəndə heyətləri iştirak ediblər. Nazir Ceyhun Bayramov qarşı tərəfi salamlayıb, ölkələr arasında ikitərəfli münasibətlərin bir sıra istiqamətlər üzrə inkişaf etdiyini və bu əməkdaşlığın genişləndirilməsi üçün böyük imkanların mövcud olduğunu qeyd edib. O, dövlətlər arasında siyasi dialoqun davamlılığının təmin olunması, yüksək səviyyəli qarşılıqlı səfərlərin həyata keçirilməsi, habelə beynəlxalq platformalarda əməkdaşlığın genişləndirilməsinin mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıb. Nazir bölgədə olan cari vəziyyət, üçtərəfli bəyanatların icrası ilə bağlı məsələlər, Ermənistan tərəfindən 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın müddəalarına zidd davranış, o cümlədən Azərbaycan ərazilərinə terrorçu qrupun göndərilməsi, bu ölkənin hərbiçilərini mülki geyimdə Azərbaycan ərazilərinə göndərmək cəhdləri, Azərbaycanın 10 illiklər ərzində işğal altında saxlanılan ərazilərində geniş minalanmanı həyata keçirən Ermənistanın hazırda mina xəritələrini Azərbaycana verməkdən imtina etməsi və digər məsələlər barədə həmkarına məlumat verib. Nazir Ann Linde Azərbaycan Respublikasının dövlət başçısı ilə çox yaxşı görüşün keçirildiyini və ətraflı müzakirəkərin aparıldığını qeyd edib. O, bölgədə mövcud olan cari vəziyyətdə ATƏT-in töhfə verə biləcəyi məsələlərin müəyyən edilməsinin əhəmiyyətini bildirib. Nazirlər Azərbaycanın ATƏT ilə əməkdaşlığı məsələləri ətrafında fikir mübadiləsi aparıblar. ATƏT-in hər üç ölçüsü üzrə Azərbaycanın təşkilatda əməkdaşlığı, həyata keçirilən layihələr, gələcək planları müzakirə ediblər. Görüşdə tərəflər habelə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıblar. Keçmiş və Qondarma 44 günlük müharibədə öldürülən hərbiçilərin yeni siyahısını açıqlayıb. Publika az xəbər verir ki, siyahıda daha 96 hərbi qulluqçunun adı var. Ölənlər siyahısına daxil edilmiş hərbi qulluqçuların ümumi sayı 2460 nəfərdir. Bundan əlavə, 23 noyabr 2020-ci ildə martın 15-nədək aparılan axtarış zamanı 1499 cəsədin tapıldığı bildirilir. Bakının Ramana qəsəbəsindəki yeni yaşayış kompleksində şəhid ailələri və müharibə əhlilərinə daha 50 mənzil təqdim olunub.
Qafqazinfo xəbər verir ki, tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov, şəhid polkovnik leytenant Raquf Orucovun həyat yoldaşı. Zəfər şəhid ailələrinə dəstək ictimai birliyinin sədri Sevinç Orucova keçmiş xüsusi təyinatlı polkovnik leytenant İlham Rüstəmov, vətən müharibəsi qazisi Vidadi Ağagülov və başqaları iştirak ediblər. Bildirilib ki, 2021-ci ilə dair plan üzrə artıq 100 mənzil təqdim edilib. Ümumilikdə ötən dövrdə isə 9250 mənzil və fərdi ev verilib. Azərbaycan Tibb Universitetinin 1-ci müalicə işi fakültəsinin 6 qrupunda koronavirusa yoluxma halı aşkarlanıb və həmin qruplarda təhsil distant formaya keçirilib. Bu barədə Qafqazinfoya ATN-un mətbuat xidmətindən məlumat verilib. Bildirilir ki, universitetdə yoluxma halı kütləvi deyil, hər qrupda 1-2 tələbə yoluxub. Həmçinin qeyd olunub ki, ənənəvi formada dərslər keçirən bütün klinik bazalarda dezinfeksiya tədbirləri həyata keçirilir. Tələbələr universitetə daxil olarkən karantin qaydalarına uyğun olaraq temperaturları ölçülür. Qarabağda erməni əhalisinə silah daşımaq hüququ verilir. Publika az xəbər verir ki, separatçılar bununla bağlı qanun layihəsi irəli sürüb. İndiyə qədər keçmiş hərbçilərə ov tüfəngi daşımaq hüququ verilirdi. Lakin indi daha çox insanın silah daşımasına icazə verilir. Bunu özünü müdafiə məqsədi ilə izah edirlər. Bu Qarabağdakı separatçı terrorçuların əhalini silahlandırmaqla Azərbaycana qarşı gələcək təxribatlara hazırlaşdığını deməyə əsas verir. Milli Məclisdə vətənpərvərlik tərbiyəsi ilə bağlı qanun layihəsi hazırlanacaq. Qafqazinfo xəbər verir ki, bu barədə Parlamentin Elm və Təhsil Komitəsinin bugün keçirilən iclasında komitə sədri Bəxtiyar Əliyev məlumat verib. O qeyd edib ki, Prezident İlham Əliyevin 6-cı çağırış Milli Məclisin ilk iclasında proqram xarakterli nitqində verdiyi tövsiyələr Parlamentin qarşısında böyük vəzifələr qoyub və onlardan biri də gənclərin milli ruhda, vətənpərvərlik ruhunda yetişdirilməsi ilə bağlı idi. Komitə sədri diqqətə çatdırıb ki, qarşıya qoyulan vəzifələrə uyğun olaraq ötən dövr ərzində Milli Məclisdə intensiv iş aparılıb. Qeyd olunub ki, xüsusən vətən müharibəsi zamanı vətənpərvər gənclərimizin döyüş şücaəti sayəsində əldə olunan şanlı zəfər fonunda komitənin müzakirəsinə çıxarılan vətənpərvərlik tərbiyəsi ilə bağlı qanun layihəsinin hazırlanması məsələsi xüsusi aktuallıq kəsb edir. Paytaxtdakı 166, 248 və 258 nömrəli tam orta məktəblərin fəaliyyəti distant təhsil formasında davam etdiriləcək. Qafqazinfo xəbər verir ki, bu barədə Bakı şəhəri üzrə təhsil idarəsindən məlumat verilib. Belə ki, 166 nömrəli tam orta məktəbdə çalışan, 2258 nömrəli tam orta məktəbdə çalışan, 3248 nömrəli tam orta məktəbdə çalışan 7 müəllimin COVID-19 infeksiyasına yoluxmaları təsdiq olunub. Bu səbəbdən Gigiyena və Epidemiologiya Mərkəzinin rəyi əsasında məktəblərdə əyani tədris prosesi 14 gün müddətinə distant təhsillə əvəz olunub. Qeyd edək ki, hazırda təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesi Nazirlər Kabinetinin xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarına uyğun olaraq təşkil edilir. Təhsil müəssisələrində koronavirus infeksiyasına qarşı şagirdlərin və məktəbin pedaqoji heyətinin daha etibarlı qorunması üçün sanitar-epidemioloji vəziyyətdən irəli gələn tələblərə ciddi əməl olunur və müvafiq qaydaların icrası ilə bağlı mütəmadi monitorinqlər aparılır. Məlum olduğu kimi, paytaxtdakı ümumi təhsil müəssisələrində normal tədris mühitinin bərpası və məktəb kollektivlərinin sağlamlığının daha etibarlı qorunması üçün 50 və daha yuxarı yaşda olan pedaqoji və texniki heyətin vaksinasiya prosesi davam edir. Sağlamlıqlarına həssas yanaşan bütün təhsil işçiləri zəruri olan vaksinasiya prosesində fəal iştirak edirlər. Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyindəki 316 ümumi təhsil müəssisəsində 455.994 şagirdin təlim-tərbiyəsi ilə 28.354 müəllim məşğul olur.